Hər vaxtınız xeyir olsun əziz xanımlar. Bu günləri mən sizə nə göstərəcəm? Siberian Wellness şirkətində qeydiyyatdan keçdiniz, artıq kodunuz var və siz məhsullar haqqında məlumat istəyirsiniz, şəxsi kabinetə daxil olub baxmaq istəyirsiniz və bunu bilmirsiniz necə etmək lazımdır. Bu günləri mən sizə onu göstərəcəm. Daxil oluruq Google-a, saytdan daxil oluruq. Siberian Wellness yazırıq. Və gördüyünüz kimi birinci elə Siberian Wellness saytına Azərbaycan.az sayta daxil olduq. Həmən bizə onlayn mağazin açılır və rahat şəkildə ayın aksiyaları göstərilir burada. Bizim üçün endirimlər və ayın aksiyaları göstərilir. Əlavə olaraq da satış hitləri göstərilir. Yəni gün ərzində ən çox satılan məhsullar hansılardır, onları sizə göstərəcək. Və sonda da burada şirkətimizin neçə ölkədə fəaliyyət göstərdiyi, hansı sertifikatları əldə etdiyi və neçə il fəaliyyət göstərdiyi və məhsul çeşidi haqqında məlumat var. Əlavə olaraq da yuxarıya qalxdıqda gördüyünüz kimi 3 paralel xətt var burada və bu 3 paralel xəttə biz basdıqda nə olur? Demək 3 paralel xəttə biz basdıqda qızlar, baxın, bax belə bir giriş yazılır. Giriş və qeydiyyat. Axı siz artıq qeydiyyatdan keçmisiniz, sizə qeydiyyata ehtiyac yoxdur. Daxil olursunuz giriş sözünə. Giriş sözünə daxil olduqdan sonra burada qeydiyyat nömrəsi və şifrə yazılır. Qeydiyyat nömrəsi sizə mesajla gəlmişdir. Həm Gmail-a, həm də nömrənizin mesajına. Onu yazdıqdan sonra siz şəxsi kabinetə daxil olmuş olursunuz. Burada məndə hazırdır hər biri. 25 ilə başlayanı qeydiyyat nömrəsinə, parol isə şifrə yerinə yazılır. Rahat şəkildə sonra daxil olmaq sözünə basırsınız və daxil olursunuz. Bax belə saytımıza. Gördüyünüz kimi burada əsas səhifə var. Sağlamlıq haqqında məhsullar da buradadır. Yəni istəsəz belə müalicəvi şəkildə sağlam böyrək olması üçün nələr olmalıdır? Sonra sağlam mədə, sağlam qaraciyər, gördüyünüz kimi immunitet, antiparazitlər müdafiə və ya seriyalarla istəyirsiniz. Onda bu seriyalar sözünə basdıqda gördüyünüz kimi məhsullar seriya ilə bölünür. Rahat baxa bilirsiniz. İdman seriyasına baxmaq istəyirsinizsə, omega ultra və mega vitamin buradan baxırıq. Və kosmetik ürünlərə baxmaq istəyirsinizsə, yenə də burada sırf baxım kimi gedir, amma məhsullar seriya ilə istəyirsinizsə, yenə də döndərirsiniz və belə baxırsınız. Yeniliklərə basdıqda yeniliklər gəlir. PDF format basdıqda onlar kataloqlara baxa bilirsiniz. Ayın aksiyalarına baxmaq istəyirsinizsə buradadır. Və əlavə də mənim sifarişlərimə basdıqda sizin qeydiyyatdan sonra nə qədər sifarişləriniz varsa, o sifarişlərin hər biri burada görsənir. Bu qədər. Bura kimi baxa bilirsiniz. Aylıq məsələn sertifikatlarınız və şəxsi debüt olanda burada sizin mükafatlarınız göstərilir. Bu isə alış-verişə görə bizə gələn cashbacklərdir. Maaşımız da burada görsənir bonus hesabında, cashbacklərimizdə. Mükafatlarda isə sertifikatlar, rəhbər bonusu və ya şəxsi debüt.